Fəlsəfə və Sosiologiya İnstitutunun təşkilatçılığı ilə Bakı Kitab Mərkəzində 2 fevral Gənclər Gününə həsr olunan Şuşa ili və Milli İdeologiyanın həyata keçirilməsində gənclərin rolu mövzusunda Ümum Respublika tədbiri keçirildi. Öncə vətən uğrunda canlarından keçən şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Sonra Fəlsəfə və Sosiologiya İnstitutunun baş direktoru, fəlsəfə elmləri doktoru professor İlham Məmmədzadə çıxış eləyərək, gəncliyin cəmiyyətdə aparıcı qüvvə olması, ölkə rəhbərliyinin gənclərə olan etimadı və onlara yaradılan şəraitdən danışdı. Bildirdi ki, son illər elm sahəsində gənc alimlər daha aktiv iştirak eləyir, keçirilən tədbirlərdə institut tərəfindən nəşr olunan kitablarda, həmçinin yerli və beynəlxalq elmi jurnallarda məqalələri ilə çıxış eləyirlər. Gənclərin 44 günlük vətən müharibəsində qəhrəmanlıqlarından danışan professor vurğuladı ki, onlar həm döyüş meydanında, həm də informasiya savaşında yüksək vətənpərvərlik nümayiş etdirdilər. Ənənəvi olaraq neçə il bizim Fəlsəfə və Sosiologiya İnstitutunda bu günü biz qeyd edirik. Çalışırıq yaşlı alimlər və gənc alimlər birgə elmi ideoloji problemlər müzakirə etsin. Və bu ilin günü Gənclər günü Şuşa ili ilə bağlıdır. Neçə-neçə maraqlı iş biz hazırlayacaq bu ildə. Bizim prezidentimizin çıxışları Şuşa ili elan etməsi bizə yeni ruh gətirir və biz hesab edirik ki, alimlər bu ildə böyük töhfələrə yer açmalıdırlar. Gənc alimlər xüsusi. Qeyd etmək istəyir. Fəlsəfə və Sosiologiya İnstitutunun YAP İnstitut üzrə partiya təşkilatının sədri, siyasi elmlər üzrə fəlsəfə doktoru Sənan Həsənov və İnstitutun Gənc Alim və Mütəxəssislər Şurasının sədri Tünzalə Musayevanın moderatorluğu ilə davam edən tədbirdə Fəlsəfə və Sosiologiya İnstitutunun əməkdaşları məruzələrlə çıxış etdilər. Son illər Fəlsəfə və Sosiologiya İnstitutunun Gənc Alimlər Şurası və Yeni Azərbaycan Partiyasının İnstitut üzrə ərazi partiya təşkilatı bu məsələdə xüsusi aktivlik göstərməkdədir. O baxımdan ki, cənab prezidentin qarşıya qoyduğu vəzifələr sırasında Fəlsəfə və Sosiologiya İnstitutunun ideoloji xətti, ideoloji iş prinsipi özünü qabarıq şəkildə göstərməkdədir və bu vəzifələrdən irəli gələn prinsipləri biz əsas tutaraq gənclərimizin fəal, bu ictimaiyyət, respublika ictimaiyyətində fəal olan gənclərimizin tədbirlərə dəvət olunması, milli ideologiyanın onlar tərəfindən mənimsənilməsi, qarşıda olan yeni reallıqların təhlili, tədqiq prosesini biz həyata keçirməkdəyik. Məlumdur ki, bugünkü tədbirimizə həm də vətən müharibəsi iştirakçılarımız, Respublikamızın bir sıra təşkilatlarından olan qonaqlarımız təşrif buyurmuşdur və bu o deməkdir ki, getdikcə alimlərimizin, ziyalılarımızın gənclərlə təması, gənclərlə ideoloji sahədə əməkdaşlığı mühüm əhəmiyyət kəsb etməkdədir. Artıq 25 ildir ki, Respublikamızda 2 fevral Gənclər Günü kimi qeyd olunur və bu münasibətlə bütün Respublikamızın gənclərini ürəkdən təbrik edir, onların hər birlərini işlərində uğur və müvəffəqiyyətlər diləyirəm. Tədbirdə Vətən Müharibəsi qazisi, cəsur döyüşçü, Suqovşan medalı, yüksək xidmətlərə görə medalının sahibi Ədil Ədilov, həmçinin Bakı Dövlət Universitetinin, Bakı Şəhər 307 sayı ümumtəhsil məktəbinin müəllim və şagirdləri, Təhsil Nazirliyi Respublika Uşaq və Gənclər İnkişaf Mərkəzindən Günel Abdullayeva və digər qonaqlar iştirak etdilər. Sonra fəlsəfə elmləri doktoru Füzuli Qurbanov, fəlsəfə elmləri doktoru professor Rəna Mirzəzadə, Fəlsəfə və Sosiologiya İnstitutunun icraçı direktoru, tarix elmləri doktoru Eynulla Mədətli, fəlsəfə üzrə fəlsəfə doktoru Zöhrə Əliyeva və digər natiqlər çıxış eləyərək mövzu ilə bağlı öz fikir və düşüncələrini tədbir iştirakçıları ilə bölüşdülər. Lamiyə Orucova, Hüseyn Bayramov, Vaqif Fəhabzadə, Elm TV.